hörmətli kanal izləyicilərimiz. Orijinal qanunlu 2 otaqlı bir mənzil çəkib sizə təqdim edirəm. 6 mərtəbəli liftli binada, Xırdalanın gözəl yerində. Demək, mənzilin giriş hissəsidir. Gördüyünüz kimi yerə gözəl qranit döşənilib. Bu hissə istipoldur. Orijinal 2 otaqlı mənzildir. İlk öncə mənzilin yataq otağını sizə təqdim edim. Solda yerləşir mənzilimizin yataq otağı. Mənzil yaşayışlı binada yerləşir. Mənzildə bütün kommunallar verilir vaxtında. Artıq mənzildə, binada yaşayış var. 6 mərtəbəli bina, liftli 6 mərtəbəli binada yerləşir bu mənzil. Demək, 60 kvadratdan ibarətdir bu mənzil. 1 kvadratı 1000 manata təklif olunur. Yəni ki, bu kvadraturada hündür mərtəbəli binalarda orijinal 2 otaqlı olunur. Yalnız 2 otağa düzəlmə olur. O da ki, pəncərə olur müəyyən, yəni başqa bir otağa və yaxud da ki, mətbəxə olur. O yüzden çox yaxşı proyektdir bu. Yaxşı təmir olunub. Bu mənzili almağa dəyər. Gəlib baxmağa dəyər. Buradan keçək mənzilimizin qonaq otağına dəyərli izləyicilər. Görürsünüz, pəncərəsi çölədir. Gözəl təmir olunub, səliqəli, təmiz. Polu laminat vurulsa da, amma çox yaxşı təmir olunub, keyfiyyətli təmir olunub. Binanın qarşısı açıqlıqdır. Xırdalanda yaxşı yerdə yerləşir. 3 nömrəli məktəbə yaxın yerləşir. Demək ki, burada görürsünüz, TV-stet yığılıb. Keçək mən sizə mətbəxi də təqdim edim. Mənzilimizin mətbəxidir. Buradan eyvana çıxışı var. Mətbəxin də yeri istipollu, qranit döşənilib. Gözəl zövqlə təmir olunub. Geniş işıqlı mətbəxi var. Buradan eyvana çıxışıdır. Binanın qarşısı açıqlıqdır, heç bir bina qarşısını kəsmir. Binanın həyətində maşın saxlamağa kifayət qədər yeri var. Tam prospektin kənarıdır, 3 nömrəli məktəbə yaxındır. Gözəl mənzildir, 1 kvadratı 1000 manata. Burada da mənzilimizin sanitar qovşağıdır, buranın da yeri istipollu dəyərli izləyicilər. Yaxşı mənzildir, alıb köçüb yaşamağa dəyər, yaxşı yerdə yerləşir. Həm də ki, 6 mərtəbəli binaların əksəriyyətində lift olmur. Bu və ya digər mənzillər haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz, kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm, sağ olun.